Canından keçən, qanından keçən, igidliyi ilə, şücayəti ilə, canı ilə, qanı ilə dastan yazan. Və bu torpağımızın Azərbaycan torpağının könül yolunda igidlik göstərən bütün şəhidlərimizi Allah rəhmət eləsin. Onların bir dəqiqə sükutla ruhları şad olsun deyə ruhlar qarşısında başlayın.
qaçınmaz yuvardır. Həyat bağçasında ən şirin vardır. Qiyməti olmayan dövlətdir, vardır, arzudur, ümiddir, dirəkdir oğul. Bizim xalqımıza gərəkdir oğul. Eşk olsun belə gecəl qalılara. Ağacan çay eləsin, amro günü içmək eləsin, balamızı böyük qoyunda inşallah. Arzuma çatdırdım, arzuma ömrümə qor saçdım şirin. Bir Allah korusun, həyatda sən indi sevəcəyəm birinci səni. Arzuma çatdırdım, arzuma qarşınızda baş əyirəm, baş əyirəm. Allah sizləri var eləsin. Sən öpürəm hər bir olsun. Bir daha sizlərə Allahdan can sağlığı diləyirəm. O gözəl balalarımız öz igidlikləri ilə, qeyrətləri ilə, cəsarətləri ilə tarix yazdılar. Vətən anadır. Biz vətən də ana düşünürük. Ana deyəndə vətən düşünürük. Vətən dedim, anam düşdü yanıma. Mən vətəni anam kimi sevmişəm. Ana dedim, vətən yetdi dadıma. Mən vətəni anam kimi sevmişəm. Gözəlliyi görən çaşar bu yerdə. Sevinç, sel tək daşıb aşar bu yerdə. Şəhidlərin ruhu yaşar bu yerdə. Mən vətəni anam kimi sevmişəm. Mən vətəni anam kimi sevmişəm. Bir daha şəhidlərinizin ruhu qarşısında baş əyirəm. Allahdan onlara rəhmət edirəm və sizlərə, onların yadigarlarına canları arzulayıram. Və gözəl analar, gözünüz aydın olsun ki, şəhidinizin babasını gördü. Nə arzulayırsınız bu günə? Əziz və hörmətli qonaqlar, hamınızı Zəhrə adından mən də xoş gəldin eləyirəm. Hamınıza verəm, xoş gəlmişsiniz. Bugün bizim ən gözəl günümüzdür. Zəhrə balamızın, paşamızın kiçik toydu, hamımız paşanın kiçik toyuna yığışmışız, biz onu paşa sevdik, heç paşa deyil sevdik. Allah Tala onun atasının ruhunu şad eləsin, məqamını uca eləsin, bütün şəhidlərimizin ruhu şad olsun, məqamları uca olsun. Mənim gözəl analarım, bacılarım, gəlinlərim, mən öz balalarım kimi, öz gəlinlərim kimi, öz balalarım kimi baxıram bu gəlinlərimizə. Halal olsun bizim belə gəlinlərimizə ki, öz yarlarının başını uca edirlər həmişə, qoluna uca tuturlar. Halal olsun onların doğan anaya. Bizim bir gözümüz gülür ki, əziz balalarım, bir gözümüz ağlayır. Amma neyləməliyik? Bizim bu fəxrimizdir. Bu bizim fəxrimizdir. Gəlinlər fəxr eləsin. Analarımız fəxr eləyək ki, bizim bu cür oğlanlarımız vardır. Biz bu cür vətənpərvər oğullar yetişdirib, dünyaya gətirmişdir. Ona görə ki, 30 illik torpağımızı 44 gün ərzində bəli, məğrur düşmanlarımızdan azad edib bizə verən həmən bizim böyüttüyümüz oğlanlardır. Şir ürəkli, pələng ürəkli, canavar kimi oğlanlar böyütmüşdük biz. Onlar vətənpərvər oğullarıydı. Biz onlarla fəxr eləyirik. O bizim başımızın tacıdır. Çox dərinə getməyəcəm. Ona görə ki, bugün alamızın toyudur. Gəlin hamısın biraz ötüşdürək, yola verək ki, heç kəs kədərlənməsin. Gəlin hamımız bugünkü gündə bütün şəhidlərimizə rəhmət diləyək, bütün analara səbir diləyirəm. Deyirəm ki, Allah bütün analara özündə onların içində səbir versin. Başımızın tacı, dilbaşımızın ucası, dilimizin fəxri, ürəyimiz, canımız, balalarımızın
böyükü günündə biz fəxr edəyək, başımızı dik tutar ki, biz o cür vətənpərvər oğullar yetişdirmişdik. Allah təala onlara rəhmət eləsin, məqamlarını uca eləsin. Böyükü gündə Zəhranı da Gülnarəni də təbrik edirəm. Gün o gün olsun, ali məktəbdən səsi gəlsin. Bəli, atasına layiqli övlad olsun, gün o gün olsun, böyük toyuna yığışalım. Allah sizə kömək olsun. Sağ olun. Səhəməm, canım qurban olsun. Bir də alqışlayırıq rəhkəm. Biz ələmələrimizə canım qurban olsun. Allah sizlərə dəyməsin. Mən də bugün yığışmışım Zəhrəbad qızımızın, Zəhrə gəlinimizin dəvətini qəbul edib, Gülnarə bacımızla birlikdə onlara uzun ömür, can sağlığı arzulayıram ki, bu yerdə qalan iki gül balanı Elgünə adına layiq övlad böyütsünlər. Yəqin ki, atalardan misaldır, şir ürəkli insanın, şir ürəkli də evladı olar. Nə deyim, yerdə qalan şəhidlərimizə Allah rəhmət eləsin. Mən artıq danışıb kövlənmək istəmirəm. Bu günləri balalarımız bir-birimizi bacı eləyib, büyükü gündə bacı deyib məclisə yığışmışıq. Allah hamımıza can sağlığı versin, uzun ömür. Yerdə qalan övladlarınızı şərəflə, xoşbəxtliklə belə bir tədbir keçirdəsiniz. Gün o gün olsun, günlərə bacı. Adı institutlardan gəlsin. İnstitutun qeyd eləyəsiniz. Diplomun qeyd eləyəsiniz. Sonra da böyük toyun qeyd eləyəsiniz. Biz bacılar da bu iki gündə sizin dəvətinizi qəbul eləyib, şad gününüzə yığışaq. Allah xoşbəxt eləsin. Yalı düşmənlərə ar olsun deyə
millətə xoş günlər yar olsun deyə, doğma Azərbaycan var olsun deyə, şəhidlik yolunu keçdi şəhidlər, Allahın yolunu yanına köçdü şəhidlər, bir daha onların yolu qarşısına bəş şəhidlik hər birsin, Allah onları. Analara düşür bu Allah. Var olsun, zəhən alanınıza. Dünyada ən əziz kimsə anadır. Dünyada en uzun zirve anadır. Dünyada amalim. 5 yaşa gitemiz ki var. 1025 parmağlı ana yerdi. Bütün milletlerin bayraklarında ana şekilleri çekerlerdi. Dilimin her sözü, her sözü sözsen ayağına. Dizimin kollarını kavga etsen ayağına. Bir varlık sanana adım dinler ezberimiz. Nefesin gelen yerde yoktu bizim derslerimiz. Çok güzel kelam diyen Muhammed peygamberimiz. Öyle de vahşeyen cennet sensen ayağına. Canım kurban olsun sana. Oh,
çiçəklə solan yarpağım. Yetməz xəyalımdan ötən xoç sanım. Boyanım boynumda açsın torpağım, görüm torpağına başıma batar. Boynuna anam sən oldun. Acı dərtlərimə hər vaxt tən oldun. Məkkəm, Mədinəm də elə sən oldun. Balanla hər zaman başına vətən. Qurban torpağına daşına vətən. Yurduna göz dikən düşmənin olsun. İstərəm xoş günlər üzünə gülsün. Sənə gələn qala boy mənə gəlsin. Duymaram gözünün yaşına vətən. Qurban torpağına daşına vətən.
Azərbaycan. Helal olsun. Eşit olsun paşa babamıza. Almışlar. Millet istiva sorgusu yok. Nasıl bir devletinse bizim kimi ordusu yok. Neyse devlet yığılıp gelse yine korkusu yok. Küreğin sökümdü kardeşe Azerbaycan. Yaşa Azerbaycan. Dilimizde bir şuar var. Şiir, aferin. Bəs siz hansımızı çox sevirsiniz? Şiiri yoxsa Pedini?
şimdi? Vay vay vay, şir gördün, məni istəyən yoxdur. Şir həmişə şirdir, mənim qardaşım. Hə, düz deyir xanım burada. Aha, dostlar, bəs mənə deyin görün, bugün niyə bura yığışmısınız? Nə bayramıdır bugün burada? Yemək yeməyə gəlmisiniz? Ay, necə də saftlar, sırazı düzün deyirlər. Bəs mən bilən burada nəsə qeyd edirsiniz axı, kim bilir, gəl bura, gəl bura, sən gəl. Yaxşı, yaxşı, qaçdı, qaçdı. Kim bilir, kim deyər teyciyə? Gəl, gəl mənim dostum. Niyə yığışmısınız bugün bura? Oynamağa. Oynamağa? Kim bilir? İlhamın çiçik toyudur. Ay, gəl bura, gəl bura, gəl yanıma, gəl bura. Aha, sənin adın nədir? Elşən, necəsən Elşən? Yaxşıyam. Yaxşısan? Aha, İlhamın kiçik doyu, düzdürmü? Bəli, İlham bəs hanı bizim İlhamımız? Hardadır bəs mənim dostum? Gəl də, sən axtarmaqdır. İlhamı bir dənə qırıltılı alqışlayaq dostlar. Kiçik doy mübarək olsun mənim əziz dostum. İlham, bunlar hamısı sənin dostlarındır? Hə? İlhamı çox sevirsiniz dostlar? Aferin, dediyindən şir də çox istəyir İlhamı. Sizi də çox istəyirik. Siz hamınız bizim ən sevimli dostlarımızsınız. Bilirsiniz də yəqin, hə dostlar? Əla, bəs dostlar mənə deyin görüm. Rəqs eləməyi sevirik? Oyun oynamağı sevirik? Əla, indi mənlə şir, gözəl flashmob keçirdəcəyi, biz nə hərəkət elədik, siz deyin. Yaxşı dostlar, İlham gəl, şarı qoyura, gəl ortaya, əllər qaldırırıq yuxarı dostlar. Bir addım arxaya gedək dostlar, bir addım arxaya. Aferin, aha, gəlir bizim vaxtımız. Oh,